Salam aleyküm dostlar. Bugün yepyeni bir Clash Royale oyunuyla karşınızdayım. Tabii ki de gördüğünüz kimi bugünlük dəstəm budur. Yəni bugünkü oynayacağım dəstəm budur. Və budur. Başlayaq yeni rəqiblər tapmağa. Görək ilk şanslı nəfər kimdir? Səsim pis gəlirsə üzr lütfən yəni. Başlayaq. Qəşəng. Rəqib pis həmlə eləmədi, yaxşı idi. Xoşuma gəldi. Bombasını göndərək, əsas iş onlar üçün. Dedim ki, bombasını göndərmək pis fikir deyilmiş. Minyonları ən azından birazcık saxladı. Vəziyyətə uyğun olaraq oynamaq lazımdır və gözəl, çox gözəl. Oyun məni çox qane edir, amma biz yeni bir taktika falan fikirləşmədən bu bir tərəfdən təbii ki də göstərməliyik ki, biz yəni oranı çox da hərləmirik. Yaxşı, yaxşı. Yaxşı. Bütün dəstəni oradan atsan. Dəstənin hamısını ona buradan atdıraq. Görək nə eləyəcək. Əlav gülləsi. Yaxşı, yaxşı. Cəhənnəm kulesi olsaydı bəlkə də bizi mazıq eləyə bilər. Yox, deyə şansımız var ama. Ona oynadığı dəstə ilə qarşılıq vermək lazımdır. Öz oynadığı dəstələrlə də ona qarşılığını verib trigger eləyək. Boom! Və budur! İlk rəqibimiz beləsinə getdi. Bu videonu da bəlkə dediyim kimi kəsən səvər, yəni bəlkə kəsmədən attım. Yəni çox da uzun olmanı istəmirəm açıq. İnternetlə girmişəm, ona görə bəlkə də biraz set zəif gələ bilər sizə. Və budur, çox gözlətmədən yeni oyunumuza keçirik. Görək, yeni rəqibimiz Plunks Yevs 3 dollar. 3 dollara hər nədirsə bilmirəm, neysə. Məzar taşı. Tam ortadan bıraxacağım. Düzgün həmləymiş. Bizden orada biraz elden verdik. Az küçük bir hasar da olsa. Yani bizden geçti de. Oo. Gözəl, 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 gözəl. Bu saat əlində gözəl bir kartı yoxdur. Təbii ki də biz nə vursaq qabağayıq. Bombacı sənə halaldır, ürəyim, səni sevdim. Bombacı səni sevdim. Görək nə edər. Oo, Pekka, bunu fikirləşmədim. Hesab eləsin o. Məzarlığı mən onsuz da Pekka'dan ötürü götürmüşüm. Pekka deyəndə mini Pekka'dır da, yəni Pekka hələ ki yaxşı ki yoxdur.
Əlindəki hər şey o tərəfdən atsın. Bizim hədəf nöqtəmiz artıq dəyişib. Gözəl. Qəşəng. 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 Nə vurduzdur. Büyücü vur, büyücü vur, büyücü vur, büyücü vur. Neyləyə bilərik, neyləyə bilərik. Büyücü vur, büyücü vur, büyücü vur. Nə vursan qənimət. Vur, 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 vur. Ah, qullərimizin birini itirdik. Heyflər olsun. Heyflər olsun. Diğer toksik smiley atırıq və budur. İkinci rəqibimizi də çox gözəl şəkildə utduq. Yəni qalib gəldik. Təbii ki, bir qulləmizi itirdik. O itki vermədən qalibiyyət olmur. Təbii ki, bunu unutmayaq. Və yeni bir rəqibimizi axtarışına çıxdıq. Krok Viktor. Hər nədirsə də yəni. Viktor, sənin kartın nə ola bilər? Görək. Elektro ruh atdı. Yaxşı elə bir şey atdı. Büyüsü olmamış olmaz bunun. Təxmin etmək istəyirəm büyü. Ola da bilər, olmaya da bilər. Amma yox, deyəsən yoxdur. Güllə onu həll eləyəcək. Valkyriyanı həll eləyəcək. Yəni orada bir problem yoxdur. Arada olmuyor. Biz yeni bir taktika fikirləşməliyik. Ne edə bilərik? Ne edə bilərik? Ooo, Pekka ora çatdı. Oyun mənə qarşı həmişə kimdə öz səhvini buraxdı. Evsilər olmasın, heç nə olmaz. Eybi yox. Cana gələcəyinə gülləyə gəlsin deyək. Deyirdim də büyüsü var. Amma biz onun gülləsini aldıq. Gezdi. Artıq çox gezdi yavrum. Artıq çox gezdi. Və budur. Böyük dərəcəli itkilər verməyə məcbur idi. Biz bunu bacardıq. Həmişə çox gözəl oynayırıq. Görək hələ nə edə bilərik başqa. Biz də itki verməyə məcbur qaldıq, amma heç nə olmaz. Canımız sağ olsun. Deyəcəkdim ki, yox, gözəl qoruduq, qəşəng. İnanmırdım kullə qalacaq, amma olsun. Dedim, axı inanmırdım kullə qalsın. Amma olsun, yaxşı qoruduq. Yaxşı qorumuşduq. Elektro ruh tam fərqli bir yerdən getdi. Mənim istəyim xarici olur yəni bu. Gelişi olsun. Bu da ola bilər. Bu da qəbul olunasıdır. Amma biz nə edə bilərik? Gözləyin. Büyücünü işlətmirik bayaqdan da. Niyə durub yalandan yəni? Düzdür? Gelirsin şey. Oyuncu artıq əlinə nə keçdi random atırdı. Yəni bizim kimi. Büyücünü buradan atmaq daha fərqli məncə. Məsləhət bir şey. Ancaq köprüyə atıb, baxın. Görürsünüz, köprüyə atıb. Başqa bir yerə ata biləcəyi bir şey yoxdur. Öz fərziyyəsində onsuz da bunu artıq kəşf elədi. Büyücü döşə oğlum, döşə. Nə döşədin? Döşə.
Neyse. Döşe ürək. Tüm ümidlərimiz yəni büyücüyədir ki, qalib gəldi. Təbii ki də, yəni bu gözlənilən bir qalibiyyət idi. Oh. Tas çəkdi, heç nə olmaz. Ödüllərdən nə var? Binicini götürəcəm. Yəni bu saat bizə ən çox sərf edən kart oldu. Saldırı modunda oldu. Ne edə bilərik? Buradan görək nələrimiz varmış. Neyse. Pis deyil, yaxşıdır. Heç nə dostlar, bugünlük oyunumuz bu qədər idi. Təbii ki də. Yəni videoların davamını gəlməsini istəyirsinizsə, kanala abunə olun. Bəyənmə atmağı unutmayın. Yəni belə. O oldu, sağ olun, salamat qalın, belə deyək. Görüşərik.